Salam şalar. Sabahınız xeyir, necəsiz? Yaxşı olasınız. Bugün cümə günüdür. Bəli. Afərin, afərin. Cümə gününüz mübarək olsun bütün müsəlmanların. Uşaqlar, mən bugün, yəni bazar ertəsinə sizə gündəlik yazdırmıram. Ümumi təkrar edəcəyik. Ümumi təkrar edəcəyik və imtihan keçirdəcəm. Sevda, evdə. Qonşuda. Ay Sevda, bu nə sual idi? Biz imtihanı harada keçirdirik? Ya onlayn? Bəli, ya onlayn olur? Yox, çöldə keçirtməyiz. İçinizi qoyaram, işiyəsiz. Yox, yox, yox. Əlbəttə uşaqlar, ona görə birinci gün, ikinci gün, ya birinci gün, ya ikinci gün sizin imtihanınız olacaq. Və bu imtihandan da, bax, bir bu vərəqlərdən xırda vərəqlərə yazırdıq ha sizin nömrələrinizə. Bir ondan ən yaxşı şagirdlər seçiləcək. Bir də bu imtihan zamanı verdiyiniz imtihanda ən yaxşı şagirdlər seçiləcək. Və onların hədiyələri nə vaxt gedəcək? 31 dekabr. Mən olmasam da mütləq sizə gətirib çatdıracaqlar. Mənə güvənirsiniz? Mənə inanırsınız? Mən də sizə inanıram. Hamımız yaxşı yazacağıq. Söz veririk. Ən çox telefonla oynayacaq, yoxsa kitablar oxuyacaq? Kimsə dedi telefonla oynayacağım. Kim idi o? Zarafat elədim, zarafat elədim. Bilirəm ki, hamınız dərsliklərinizlə məşğul olacaqsınız. Gəlin özümüz alqışlayaq, uğurlar arzulayaq. İnşallah. Ya birinci gün, ya ikinci gün bu imtihanı sizdən keçirdəcəm. Keçək Azərbaycan dili dərsinə.